Olar elə. Ayın 24-ünə ertələsək mebel olar. Nə məsləhət görürsüz? 15 dəqiqəlik işdir. Stullardır. Stul. Bir də mebelin içi. Tamam. Tamam, onda saat 10-11 arası üçün dediniz. Çox sağ ol Edik, təşəkkür edirəm. Oy! Edik, təşəkkürlər. Çox sağ ol Edik, çox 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 sağ ol. Təşəkkür edirəm. Cibində olasın. Minnətdaram. Sabahları şifanerin rəfi gəlir, içi gəlir. Pirxoja gəlir, bir də sular gəlir. Edik, Edik, çox sağ ol Edik, cibin dolu olsun. Təşəkkür edirəm. Təşəkkürlər, çox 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 sağ ol. Aleyküm salam. Şərdi deyiləm. Hal-hazırda gələrdim. Can, çox sağ ol Edik. Minnətdaram. Düşünmən elə özü nə desən dəyər. O şəklim atdığım. Kuxuna mebeli ayın 24-ünə qaldı. 24-ünə. Sabah İlahə xanım ustalarını göndərir. Stullarım xarabdır, stullar gələcək. Bir də komod, bir də şifanerin içinə nə deyir ona, polka yığılacaq. Bir prixojiya qoyarsan termo kimi. Əla elə bura qoyacağam, o kreslonun arxa hissəsinə. Qapıdan girən kimi sol tərəfə. Hədiyyədir. Çox sağ olun ay İlahə xanım. Təşəkkür edirəm hədiyyənizə görə. Ərə gedirsən, az ərini indirəm. Ərini indirəm. Sən Allah dayan. Oturmuşuq dayan. Kiri. Kiri, kiri, kiri. Çox sağ olun ay İlahə xanım.